Bakının təkrarsız obrazını həm də memarlıq elementləri yaradır. Bakı bəzən qədim şərq şəhəri, bəzən müasir megapolis kimi durur qarşımızda. Hər bir cizginin arxasında minlərlə memar ideyası, memar əməyi dayanır. Bu müəlliflərdən biri haqqında danışmaq istəyirik. Nəriman İmamvəliyev, Avangard və Modern Memarlıq Məktəbinin təmsilçisi, layihələri şəhərin obrazına parlaq rəng qatan əməkdar memar, dinamik, yaradıcı, yorulmaz sənətkar. Bugün simada Nəriman İmamvəliyevlə sevimli şəhərimizdən, onun Avropada gerçəkləşdirdiyi işlərdən və bütövlükdə memarlığın fəlsəfəsindən danışacağıq. Nəriman müəllim, çox təşəkkür edirik bugün bizi qəbul etdiniz və daxil olan kimi yaradıcı adamın ofisi necə olar belə bir anlayışla qarşılaşdım və gördüm bu an mən Səttar Bəhruzadənin bir canlı əsəri ilə üzbəüz oturmuşam. Maraqlı bir təcrübə yaşayıram. Nəriman müəllim, öncə bizim formatımız ümumiyyətlə sənədli film formatı kimidir və biz bir insanın uğur tarixçəsini izləyirik lap əvvəldən indiyə kimi. Adətən hər bir ailədə maraqlı bir hekayə olur. Sizin ailənizdə belə bir maraqlı hekayə var? Deyə bilərəm ki, bizim nəslimizdə heç vaxt memar olmayıb. Babam tam başqa işlə məşğul olub, atam, bacım, qardaşım. Mənim də memarlığa gəlməyim çox bu öz-özlüyündə bir maraqlı bir özü bir tarixi var. Uşaq vaxtından rəssam olmaq istəyirdim. Üzdə də nə nəsildə, nə ətrafda rəssam yox idi. Hər dəfə gələrdim, babamdan soruşardım ki, bəlkə rəssam olum. Buna baxmayaraq, riyaziyyatı falanı da yaxşı bilirdim. O da dedi ki, bizdə rəssam yoxdur, biraz çətin sənətdir, spesifik sənətdir. Amma həmişə bir jurnal alardı, Angliya jurnalı deyilən, Böyük Britaniyanın Sovet hökuməti üçün buraxdığı rus dilində bir jurnal idi. Özəl təşkilatlara, filanlara verilirdi və babam da bu jurnalı alır. Bununla bərabər Amerika jurnalı vardı, Gutentag jurnalı vardı və bir tanışım memarlı fakültəsinə daxil olmuşdu və yenə də gəlirdim, bir babamla dostluq edirdi və soruşardım, bəlkə memar olum. O dedi, memarlıqda belə bir şey yoxdur, bax görürsən tikilən binalar, hamısı kvadrat, nəsib səviyyədədir bu inşaatı, memarlıq deyil, öz bildiyi qədər. 84-cü il idi. O jurnalı olanda, o jurnalda bir böyük ingilis memarı Norman Foster'ın haqqında bir məqalə vardı. Və o məqalədə Norman Foster Hongkongda HSBC Bankın necə tikilməyi haqqında, layihələndirmə haqqında çox böyük bir məqalə vardı orada. Biz ikimiz də o məqaləni oxuduq və böyük memarlığın nə demək olduğunu həm bu işlə heç vaxt məşğul olmayan babam biraz öyrəndi, biraz da mən və biz qərara gəldik ki, Nəriman bundan sonra memar olacaq. Yəni, memarlı fakültəsini hazırlaşacaq və belə alındı. Mənim atamın çox böyük rol olub. Sonradan, məsələn, dəstək imkan verib ki, mən bilavasitə öz sənətimlə məşğul olum. Mənəvi dəstəyi, maddi dəstəyi həmişə yanımda olub. Yəni, bu danılmazdı və mən həmişə minnətdarlıq eləyirəm. Çünki heç nəyə baş qoşmadan oturub öz sənətinlə məşğul olmaq bu bir dəstək tələb edir. Böyük lüksdür əslində. Bir mənalı şəkildə. İstədiyin və sevdiyin işlə məşğul. Bir mənalı şəkildə ki, çünki heç bir sənət növündə sənə gəlib bu yaşda sifariş verilmir. Sən oturmuşsan, 3 aydan evdən çölə çıxmayıb, kompozisiya ilə məşğulsan, rəngkarlıqla məşğulsan, paralel memarlıqla məşğulsan və evdə heç kim sənə gəlib demir ki, oğlumun 22-23 yaş oldu və bu evdən çölə çıxmır, ancaq oturub bu işlə məşğuldur. Bu bir vecdir, filandır, bəs məkandır. Yəni, bu sözlərin deyilməməsi, bəlli həmişə tərəfini saxlaması, günləri indi pis, yaxşı nəyə əldə etmişəm, onun zəminidir. Yəni, ona görə mən atama çox boyu minnətdarlıq eləmək istəyirəm. Əslində, bu çox gözəl mesajdır. Yəni, yaradıcı insanlara bəzən şərait vermək lazımdır. Onlardan anında nəticə almaq, nə isə gözləmək düzgün deyil yəqin ki. Biraz memarlıq, biraz sənətlərdən, məsələn, kimsə deyər rəssamlığı oxşayır, kimsə deyər heykəltaraşlığı oxşayır. Mən amma memarlığı biraz rejissur yoxşadıram. Memarın yaranması çox illər tələb eləyir. Memarın memar olmağı üçün dünyanı başa düşməyə lazımdır biraz. Özünün daxilindən keçirdib o işi ortaya qoymalıdır memar. Bu baxımdan bu rejissuriya
daha yaxın sənətdir. Yani. Və sizin bax dedikləriniz onu izah edir ki, siz öncə Azərbaycanda təhsil almışsınız, klasik memar təhsilini və çox kifayət qədər qarışıq zamanlar olub, kifayət qədər dinamik zamanlar olub. Mən burada da oxumuşam, sonra Krakow Üniversitesində də onu soruşmaq istəyirəm. Krakow, yəni sizin nəsil o dövrdə daha çox xaricdə gedib təhsil almaq və s. belə çox nadir hallar oldu. Nadir hal idi. Necə oldu siz Krakow'a getdiniz, necə oldu bu təhsili ala bildiniz, o da 4 il bakalavr təhsili bütöv? Əlbəttə göndərildik buradan. Vəziyyət o idi ki, artıq biraz boşluqlar yaranmış təhsildə. Amma mən başa düşürdüm ki, təhsil önəmlidir. Və bu memarlıq camiyəsi çox kiçik camiyədir. Universitetdə bu günə qədər pis oxuyan, ona baxmayaraq normal olan memar üzərində də bu pis oxuyub label-ı var. Ona görə də mən çalışırdım, yaxşı oxuyayım ki, bu label mənim üzərimə yapışmasın. Amma mən sizə deyim ki, o vaxt üçün Azərbaycan Memarlıq Məktəbi çox önəmli və heç də heç kimdən dala qalmayan. İndi biz bunu çox böyük dünya çapında universitetlərlə müqayisə eləmək istəmirəm, amma Sovet məkanında bəlli qədər gücü ola bilən, çox yaxşı bir professional memar yetişdirə bilən bir məktəbi idi. Sadəcə autentik idi Azərbaycan Memarlıq Məktəbi. Özüm üçün aydınlaşdırmağa çalışıram. Nə ilə fərqlənirdi? Ümumiyyətlə, bir mənalı şəkildə Azərbaycan Memarlıq Məktəbi Avropa Memarlıq Məktəbinin bəlli rəngləri çıxmaq şərti ilə bir hissəsi idi və bu gün də yəqin ki, bir hissəsidir. Həmin məktəblər, məsələn, Sovet dövründə ən önəmli məktəblərdən biri, maraqlı olacaq sizin üçün, Kirgiz Memarlıq Məktəbi idi. Oradan gələn diplom işləri, oradan gələn layihələr çox maraq kəsb eləyirdi və heç də Moskva, məsələn, Kiyev və yaxud da Peter və keçmiş Leningrad məktəbindən bəlkə də daha yaxşı layihələr göndərilirdi və maraq kəsb eləyirdi. Siz Azərbaycan Memarlıq Məktəbindən, klassik təhsilindən Krakova birdən-birə düşürsünüz, Polşa. Ya, prinsipcə, aramızda bağlar var. Məsələn, Ploşkanın işləri, Bakının özünün mərkəzdə polyak memarlarının kifayət qədər işləri var. Mən baxıram ki, Memarlıq Məktəbi çox reytingli olan bir politik. Ən yaxşı məktəb idi. Mən bu fərqi bilmək istəyirəm. Siz nə qazandırdı sizə bu fərq? Vaxtı ilə Kopernikin oxuduğu Yagilon Universitetindən çıxmış bir politexnikadır və ömrü boyu həm Jespospolita Polşa deyirlər, ümumiyyətlə Polşanın Türk dünyası ilə, Azərbaycan dünyası ilə bəlli əlaqələri vardı. Məsələn, professorlarımızdan birisi, professor Zin vardı ki, memarlıq tarixinə bizə dərs deyirdi. Avropa memar o. Bir dəfə siz Azərbaycandansınız, bəli, mən sizə Uzun Həsənin anasının Krakovda olan səfirliyin, yəni gəlişindən yerini, o harda qalı filanı göstərə bilərəm, deyirdi. Əlbəttə ki, o bina yox idi, amma bir məkan vardı. Onun üzərində klassikal bir bina tikilmişdi. Yəni, ona qədər bu qədər yaxınlıqlar olub. Siz indi Azərbaycan memarlığının çox önəmli figurlarındansınız. Bu an sizin birinci onun göstəricisi odur ki, Bakının özündə xeyli reallaşmış sizin proyektləriniz var. Sizin fikrinizcə, müasir memarlıq necə olmalıdır? İndiki memarlıq deyəndə, yəni ki, Corbusier-dən başlayaraq da beton, metal, şüşə, yəni bizə çox isti, yaxın gəlməyən bir belə stilistikadır, amma yaxın gələcək. Memarlıq, əfsuslar olsun, rəngkarlıq deyil, heykəltaraşlıq da deyil. Yəni, memarlıq böyük bir industriyaya bağlı sənətdir. Hələ layihələndirmənin özündən danışıram. Və bir memarın fikri başına gələn o həll sonra yüzlərlə başqa insanlardan keçir. Və ortaya isə tikinti çıxır, yəni tam layihə qutarır. Və bu layihə dövründə memarla işləyən konstruktorlar, o biri mühəndislər, filanlar, bəs məkanlar vardır. Onlar da o memarın o çağdaş fikrinə hazır olmalıdırlar. Hansı ölkələrdə ki, o industriya tam bu boyda inkişaf eləməyib, memar dünya çapında işin verilməsi çox çətin olur, çox əziyyətli olur. Hələ mən inşaat industriyasından danışmıram. Ola bilər ki, çox talantlı memarın işi sonunda elə bir vəziyyətə düşə bilər ki, əvvəl konstruktorlar, sonra mühəndislər tərəfindən, heç o bir ilkin ideyadan heç bir şey qalmaz. Və bu, ona görə də o biri sənətlərdən fərqlənir. Fərqlənir. Mübahisə etmək istəyirəm sizlə. Deyirsiniz ki, industriyadır da, bu hansısa bir zəncirin sonundadır, yaxud siz başındasınız dirijor kimi. Məsələn, bu industriya götürək, çağdaş Çində
tikinti industriyasının ondan inkişaf etmiş bir yeri tanıya bilmirik, düzdür. Amma bu saat çağdaş Çinin siması arxitektor baxımından, memarlıq baxımından nə dərəcədə önəmli, maraqlı və autentikdir? Mən sizə deyəcəyim, Çin son 30 ildə inkişafı çox önəmlidir. Bu boyda inkişaf eləyən ölkələrdə əlbəttə ki, səhvlər də ola bilər. Amma dünyanın ən böyük memarları bugün Çində işləyirlər. Çində memarlıqla məşğuldurlar. Və oxuduğuma, gördüyümə görə bugün Çindən çoxlu sayda insanlar Avropada, Amerikada memarlıq təhsili alırlar. Və öz universitetləri də çox inkişaf eləyir. Və inanıram ki, Çin memarlığı hələ öz sözünü deyəcək. Bəli. Dünya çapında memarların, məsələn, orada Gerçik Damironiş qoyub və s. və s. çoxlu dünya çapında memarlar. Rem Kolxasın çox böyük, önəmli bir işi var. Çin televiziyasının binası dünya çapında keçən 10 illiyin ən önəmli binalarından biriydi. Belə memarların yanında işləmək, onlarla paralel işləmək, özü də bu Çin memarlarının keyfiyyətini, elədiyi işlərin keyfiyyətini bəlli qədər qalxmasına səbəb olacaq. Bu gözümüzün qabağında bu görünür. Yəni, bunları aydın görə bilər ki, əgər siz dünya memarlığının bir gün analiz eləsiniz, görəcəksiniz ki, dünyadakı o önəmli memarlıq saytları, dərgilərin hər 5-dən 3-ü Çində tikilən binalardır. Bunlar da elə-belə binalar deyil, profesional kritiklər və memarlar tərəfindən qiymətləndirilən binalardır. Nərman müəllim, bu an memar baxışı ilə şəhərdə nə baş verir Bakıda? Bakı yaranış dövründən, orta əsr və orta əsrdən də bəlkə də öncə insan həyatının olduğu bir yerdir. Bir mənalı şəhər, orta əsr şəhəridir, ondan sonra özünün dönəmi olmuşdur. Sonra neft bumu, ilk neft bumu zamanı çox böyük inkişaf eləyən Rusiyanın ən önəmli şəhərlərindən, sənayi şəhərlərindən biriydi. Yəni, neft sənayesi üzərində. Ondan sonra Bakı paytaxta döndü 18-ci ildə, bəlli hadisələrdən sonra biraz gec əlbəttə. Sonra Sovet Azərbaycanının paytaxtı oldu və həm neft sənayesinə görə, həm urbanistik məsələlərə görə Azərbaycanlıların axımı da oldu bura. Və sonra post-sovet dövrü və bizim müstəqillik dövrümüz başladı və bəlli bizdən asılı olan, asılı olmayan hadisələrdən sonra insan köçü böyüdü və çoxaldı. Yaşayış binalarına, iş binalarına tələbat çox-çox böyüdü. Bazar iqtisadiyyatı gətirdi bəlli şəhər salma problemlərinə, Bakıda 90-cı illərin əvvəllərindən başlayaraq çıxardı. Bu həm subyektiv və düzgün olmayan hal idi, həm də burada bir obyektivlik də vardı. Çünki bu, qarşısı alınmaz bir proses idi. İqtisadiyyətin zəif olması, ölkənin hələ yeni-yeni dirçəlməsi, zəif inşaatların baş verməsinə, yer almasına səbəb oldu. Əlbəttə, dövlətin də indi dəstəyi vardır, baxımı vardır, amma ona baxmayaraq, hətta bugün də belə o proseslərin tam qarşısı alınmayıb. Amma bəlli, yaxşı belə deyə, eşidimlər və görüntülər də vardır. Baxın, belə bir anlayış var. Hər bir böyük şəhərin, hər bir böyük paytaxtın, ümumiyyətlə, megapolisin baş plan deyilən bir sənədi olur, strategiyası inkişafı olur, düzdür. Və öncədən Bakı həmişə nəzərdə tutulub ki, amfiteatr prinsipinə inşa olunmalıdır. Çünki orada havanın, axının istiqaməti var, en qədər şeylər var, sürüşmə zonaları və s. Baş plan niyə işləmədi, yaxud niyə yenidən işlənmədi? Baş plan sadə sənət deyil. Von der Nonne ilk Bakının baş müəllim müəllifidir. O, Qara şəhərə qədər Bakının inkişafını düşünürdü. Alman memarı idi və həyat göstərdi ki, çox yaxşı bir şəhər salma memarı gətirilmişdi Bakıya və ona sifariş olunmuşdu və 100 il göstərdi ki, 100 ildən də çox doğrudan da doğru düzgün baş plan müəllif idi. Və ondan da sonra bir neçə dəfə baş plan olunmuşdu. Sonuncu baş plan, deyəsən, 78-ci ildə Dövlət Layihə İnstitutu tərəfindən edilmişdi. Böyük bir kollektiv onun üzərində işləmişdi. Amma baş plan tək binaların oturulması, deyirəm ki, orada görmərsiz filan, onlar bir sosial durumun, cəmiyyətin dəyişikliyi, sosialist prinsiplərinin ləğv olunması o baş planın
lazımsızlığını əfsuslar gətirib çıxardı. Amma indi bilirəm ki, bir neçə ildir dünya çapında bir Alman şirkəti Albert Speer & Partnership Bakının baş planı üzərində işləyib qutarıblar və o qəbul olunmalıdır. Və biz fikirləşirəm ki, bu professional insanların baş planı ilə Bakımız daha da mühkəmləşəcək. Şəhər bu dərəcədə yüklənib, siz izah elədiniz. Məsələn, ola bilsin ki, bu heç estetik də deyil bunu kameraya demək, amma müəyyən yerlərindən kifayət qədər pis qoxu da gəlir. Və bunlar periodik olaraq gəlir. Bu da o deməkdir ki, bu bir belə həyəcan siqnalıdır ki, hansı kommunikasiya sistemləri artıq nə dözmür, ya köhnəlib, partlayıb, bunun qarşısını necə almalıdır? Böyük şəhərlərdə, məsələn, əgər siz Londonu götürsünüz, görəcəksiniz 19-cu əsrin 20-ci, 30-cu illərdə Londonda, hətta parlamentdə belə üzvə dəsmal tutmadan otura bilməzdim, Temzadan gələni ilə. Ancaq böyük və dahi bugün artıq maştabı ilə Mühəndislər bu işləri görə bildilər, hətta Temza çayının belə deyək, bəlli qədər hövzəsi çəkildi və orada çox böyük kanalizasiya sistemləri, mühəndis işləri görüldü və o insanların böyüklüyü ondan ibarət idi ki, orada da həmin vaxt, məsələn Londonu götürürəm də, həmin vaxtı müxtəlif bu boyda nəyə lazımdır, bu ne üçündür, filandır, bəs məkandır, amma 1960-larda o insanların çox böyük gələcək məsafəni görmə önəmi ortaya çıxdı və onlar Böyük Britaniyanın, Londonun, İngiltərənin qəhrəmanlarıdır. Yəni, bu məsələlər həll olunmasaydı həmin illərdə, 19-cu əsrin ortalarında, bugün dünyanın ən önəmli şəhərlərindən biri sayıram, bugünkü Londonu biz əlbəttə görə bilməyəcəkdik. Yəni, yenə təzdən iş görülməlidir filan. Şəhər tək binalar deyil ki, şəhərin mühəndis məsələləri var, bunlar həll, kommunikasiya, bunlar həll olunmalıdır, insan gedişatı və s. və s. Şəhər salma bir sənət olaraq memarlıqda, mən boynumu alıram, mən həcimçiyəm, memaram, daha sosial bəlli prinsiplər, elmi prinsiplər və s. çoxlu-çoxlu prinsiplər üzərində qurmuş daha mühüm sənət növü sayılır. Məsələn, mən İsveçrədə olanda sadəcə olaraq bir sıldırım qayanın üstündə dağ yeri idi və mən ayağımın altında kanalizasiya lüku gördüm. Yəni, bəlkə buradan başlamaq lazımdır. Hər şeydən başlamaq lazımdır. Yəni, Sovet dövrünün kommunikasiyası yeyildi, getdi və s. Amma indi yəqin ki, həm Bakı buxtasının təmizlənməsi, həm bu... Hər şeydən başlamaq lazımdır. Mühəndislərin, memarların, şəhər salma mütəxəssislərinin üzərinə çox böyük yük düşür. Bu işlərlə məşğul olan dövlət təşkilatlarının üzərinə çox böyük yük düşür. Bakı Abşeron yarımadasında yerləşib. Bir tərəfi də artıq, ikinci bələdiyyədə şəhər olan Sumqayıtla artıq birləşib. Başının artıq inkişafı hər tərəfdən də sudur. Bakı ancaq inkişaf eləyərsə, yüksəkliyə doğru inkişaf eləməlidir və bunu görürük biz. Amma bu yüksəkliyə doğru inkişafın arxasında da mühəndis fəaliyyəti durmalıdır. Şəhər salmanın obri prinsipləri durmalıdır. Problemlər həll olunmalıdır. Fizikal inkişaf, yəni daha hündür mərtəbəli. Əlbəli, başqa şansımız yoxdur. Bütün dünyada onsuz da şəhərlər yüksəkliyə, yəni vertikal inkişafı gedirlər. Məsələn, elə bir yaxt danışdığımız London və yaxud da New York'a baxın, başqa şəhərlər var. Amma bu yeni şəhər olur, məsələn, yeni Paris olur. Haradasa, məsələn, şəhərin mərkəzində belə göydələnlər olmur. Şəhər mərkəzində, ümumiyyətlə, şəhər mərkəzinə gərək biz əl vurmayaq. Varırıqsa çox incə şəkildə, balta ilə deyil, belə deyək də, pinsetlə işləyik. Vertikal inkişafa gələndə, bunun üçün kifayət qədər mütəxəssislər varmı? Çünki mən o vertikal binaların birində, məsələn, bir müddət oxumuşam, işləmişəm ofis şəraitində, dözülməz şəraitdir. Ventilasiya düzgün deyil, kommunikasiyalar düzgün deyil. Bununla bağlı varmı belə mütəxəssislər? Birinci ölkəmizdə bəlli qədər mütəxəssis var. İkinci dünya, bu saat dünya açıqdır. Yəni, mən sizə deyə bilərəm ki, Son 20 ildə Paris mərkəzində olan heç bir binanın birinin də müəllifi fransız deyildir. Hamısı konkurslar nəticəsində Avropalıların, Amerikanların, yəni qeyri-fransızların olduğu layihələr əsasında tikilən binalardır. Şükürlər olsun ki, bugün də Avropadan, Amerikadan bəlli memarlar çağırılır və bəlli işlər görülür. Amma bu da sizin dediyiniz problemlər asan problemlərdir. Amma bu demək deyir ki, şəhər mərkəzində tikmək olmaz, bilirsiniz. Heç belə deyil. Şəhər canlı orqanizmdir. Yəni, onu ölü kimi saxlamaq mümkün deyildir. Parisin də mərkəzində yeni layihələr var, Londonun da mərkəzində yeni layihələr var. Amma bunlar çox savadlı və müasir layihələrdir. Bunlar o
gözəl Parisi və ya da gözəl Londonun da o binaları təkrar eləmirlər. Müasir binalar qoyurlar, amma bu binaların özləri də hamısı sənəd əsərləridir. Bəs bu yataq rayonları var da, bu bir reallıqdır. Siz bilirsiniz, Bakının ətrafında artıq konglomerat olur və s. Bunlara hansı bir obrazın verilməyi, bunların hansı bir daha canlı etmək bu variant deyilmi? Mən sizə bir söz deyim. Birinci, əhalinin, ümumiyyətlə Azərbaycan əhalisinin də, belə deyək, başqa şəhərlərdən, daha kiçik şəhərlərdən, kəndlərdən Bakıya köçməyi, bu özü-özlüyündə problematik bir şeydir. Mən başa düşürəm, dünyada bir urbanizm nəticəsində şəhərə köçmə tendensiyası baş verir. 100 il bundan qabaq kənd əhalisi ilə şəhər əhalisinin arasındakı proporsiyanı götürsüz, bugün götürsüz, tamam başqa-başqa rəqəmləri orada görəcəksiniz. İşimlə əlaqədar Almaniya Federativ Respublikasında çox-çox olmuşam. Demək olar ki, bütün şəhərlərini gəzmişəm. Almaniya Federativ Respublikasında ən böyük şəhərlərindən biri, məsələn, Berlinin, Frankfurtun və yaxud da Kölnün, Kölündə insanın edə biləcəyi onların orta şəhəri olan Koblenzdə də vardır. Yəni, Koblenz insanının durub Berlinə gəlməyi, orada həyat sürməyinə ehtiyac yoxdur. Teatrı vardır, gəzməyə yeri vardır, zooparkı vardır, restoranları vardır, kafeyləri vardır. İndi gəlin, əlbəttə biz... Siz şəhər salban prinsiplərini dediniz, əsas. İndi baxın. Biz deyirik ki, hə, yox, yox, mən deyirəm, danışıram, deyirəm ki, yaxşı deyil onların gəlmək. O insanların mənim babamdan hansı ki, məsələn, çıxıb şəhərə gəlib. Nəyə əsidir ki, o insanlar da restoranlara getmək istəyirlər, elə həmin o Göyçaydakı, həmin o Ağdaşdakı. Bakıda olan şərait aşağı-yuxarı o şəhərlərdə yaranmasa, heç bir dövlət, heç bir şəhər salma qanunu bunun qarşısını ala bilməyəcək. Biz həm də gücü orta və kiçik şəhərlərimizə verməliyik. İndi şükürlər olsun, Gəncənin də baş planı işlənilir. İnanıram ki, o da öz töhfəsini verəcək. Amma bir obraz yaratmaq şəhərlərdə prinsip olmalıdır. Bax, bu siz çox maraqlı bir momentə gəldiniz. Biz indi sıfırdan başlayan şəhərlər var, işğaldan azad olmuş şəhərlərimiz var. Füzuli, Ağdam. Sıfırdan başlayırıq da əslində. Bəli, sıfırdan başlayırıq, belə alınıb. Necə düşünürsünüz, bunların hərəsinin bir obrazı, urbanistik prinsipi olmalıdırmı, yoxsa? O ən mütləqdir. Tez eləyək, köçək, tez eləyək, o yoxdur. Baş plan olmalı, necə ki olunur? Biraz savadla, obraz tapılmaq şərti ilə bunlar həll olunmalıdır. Profesional memar rəyə işləmişəm ki, bu an Şuşada bərpa işləri gedir. Şuşa özü obrazı olan bir şəhərdir, düzdür? Məsələn, deyilənə görə orada 3 mərtəbədən artıq bina tikmək düzgün deyil. Ümumiyyətlə, bu mərtəbədən artıq bina tikmək, bilirsiniz, bunlar doğru olmayan sözlərdir. Bu, harada yazılı bu? Memarlıq subyektiv bir sənətdir. Sən o 3 mərtəbəli elə binalar tikə bilərsən ki, orada onun şəhər salanlar həll edəcək, onun o işlə məşğul olan oradakı memarı həll edəcək. Bu işlərdə darıxmaq lazım deyil. Nərman müəllim, siz vaxtı ilə ən bahalı memarlardan hesab olunurdunuz bir 10 il öncə. İndi necədir situasiya? Bahalı. Yəni, əməyin çox bahalı qiymətləndirilən. Biz demək olar ki, bu günləri dəvət olunan Avropa memarlarından bəlkə də aşağı-yuxarı 10-15 dəfə, vaxtlar olur ki, 20 dəfə ucuz qiymətə layihə eləyirik. Əfsuslar olsun. Böyük Alman memarı var, Miss Van der Rohe, deyirdi ki, bir işi qutarandan 2 həftə sonra mən heç bir şey eləmirəm və 2 həftədən sonra hansısa bir eskizə başlayıram. Bizim maddiyyat imkan vermiş ki, 2 gün dincələyik. Bunlar əlbəttə ki, deyilən sözlər doğru deyil. Amma və arzu eləyir ki, keyfiyyət baxımından biz gələk onlara çataq və ona da gedirik. Amma bəlli memarlar, onlar həm özlərini alladırlar, həm də sifarişçini alladırlar. Çünki onların dediyi qiymət ucuz deyil, bizim qiymət ucuzdur dünyaya nəzərən, çox ucuzdur. Azərbaycanda belə deyək, dünya ilə müqayisədə təhdük ucuz şey varsa, o da memar əməkdir. Dünya memarlığı inşaat maddiyyətinin bəlli faizini işləyir. Bizdə yüksək mərtəbəli binada, mənim layihələrimdə 1% keçmir, faiz yarımı keçmir. Amerika memarına baxsın, 13%-a qədər gəlir çıxır, əgər individual bin. Avropa memarına baxsın, bəlli bir Kanada, tamam başqa. Rusiya Federasiyasında bu 4%-dən daha yuxarıdır. Məsələn, bu yaxınlarda mən bir dənə
Bakı kentlerinden birinde bir dostumun qonağı idim. Qapı üzerinde bir elan vurulmuştu. Belli bir qiymete villa layihəsinin hazırlanmağını reklam edirdiler. Mən uşaqlara dedim, bir zəng eləyin görün bu nə olan şeydir. Bir zəng edir ki, hələ biz bundan biraz ucuz eləyə bilərik. İnanın mənə, həmin villa üçün mənim sərf elədiyim kağız onun bütün villa layihəsi üçün dediyi paradan daha çoxdur. Eğer siz baksız Bakıda yaşayış evlerinin 190'ın layihəsinin planına baksız eynidir. O yüksek seviye ki A seviyesi var dünyada, oraya gelip çıxa bilmirik. Onun da bir seviyesi. Elbette bizim orada savadımız da hələ belli rol oynayır, talantımız da bir mənalı şəkildə. Mən dünya çapında memarlardan danışıram, ama o ortadan danışmıram. Biz onlarla ona ve ona da gelip çıxmamamızın həm də bir səbəbi maddiyat tərəfidir. Maddiyat tərəfi daha yüksək olarsa, biz daha keyfiyyətli konstruktorlar dəvət edə bilərik, mühəndislər dəvət edə bilərik, üzərində xaricdən dəvət edə bilərik. Amma maddiyat tərəfi bunu tam bizə icazə vermir ki, bizim əl qolumuz açılsın və bu işləri biz görə bilək. Nərman müəllim, Bakı şəhərində sizin hansı layihələndirilmiş memarlıq işləriniz var? 25 ildən də çoxdur ki, layihəçi, memar kimi fəaliyyət göstərirəm. Amma baxsız, mən say etibarı ilə çox da böyük, çoxlu sayda binalara imza atmamışam. Amma attığım binaların da yanında durub heç birini utanmıram. Bu Rəşid Beybutov küçəsində yerləşən bank binasıdır. Bu Dost Agentliyinin 1-ci Qutqaşınlı küçəsində binasıdır. Bu Tiblis prospektində yerləşən Çıraq Plazadır. Bu Cəlil Məmmədquluzadə binasında yerləşən ofis və bank binasıdır. Bu Bülbül prospektində yerləşən Gülüstan rezidensidir. Azərkosmosun yerüstü idarə etmə, peçlərini idarə etmə mərkəzidir. Vatandaşda yerləşən 3 kub layihəsidir. Bu qədər. Yəni biz miqdar etibarı ilə belə də kəmiyyətə işləyə biləcək memar ola bilmədik. Yəni əfsuslar olsun. Çünki memarlıq işi uzundur və əlbəttə ki, Afşoronda tikilən çoxlu sayda şəxsi villaların və filanların bu interyerlərin müəllifi Zevində 15 ilə bundan öncə edilmiş Alman aptekinin filanın bəsməkanın. Çox vacib birinin bundan adını başqa, məsələn, buyurun. Bir çox vacib birinin də adını çəkmədiniz. Siz Reystaxın 500 metrliyində sizin işiniz var. Biz, Azərbaycan Mədəniyyət Mərkəzi. Biz orada Azərbaycan Mədəniyyət Mərkəzini layihələndirdik və inşasında bilavasitə iştirak elədik sonuna qədər və imkan verildi, açılışında da həmin o xoşbəxt günləri yaşaya bildik, belə bir binanı elədik. Bundan başqa Türkiyədə, İstanbulda bir neçə layihənin müəllifi, Moskvada layihələrimiz var, tikilmiş, sona çatmış. İlki rəhli binaların Azərbaycanda müəllifi mənim. Rəhli bina ola bilərmi can, belə filan, bəs məkan, bir baxsın, ola bilərmiş. Dosta belə bir şey ola bilər mi? Bu belə ola bilməz. Yox, ola bilər. Asimetrik elementlər ola bilər. Yox, bu nədir belə? Ola bilər. Sonra kopyalandı. Əlbəttə mən narazıyam. Falan şey ola bilər mi? Ola bilər. Niyə ola bilmir ki? İlkinlər zövqlü deyil, zövqü düzəldən binalardır. Və indi bu saat davam edən layihə? Davam edən layihə hansının ki, üzərinə mən 2-7 aydan çox işləyirəm və tək layihəmdir. Bu da Azərbaycan Dövlət Gömrük Komitəsinin inzibati binasıdır. Əslində o binanın orada olmağı, o ətrafda olan binalara bir çağırışdır. Əlbəttə çağırışdır. O çağırışı mən belə-belə qoymuşam. Şəhər salma baxımından da fərqli 30 durulmuşdur. Bilərəkdən 30 durulmuşdur. Bilərəkdən seçilmişdir. Və bu prinsip mənim prinsipim deyildir. İstənilən sənətkar ülgücün üzərində gedir. Heç kim əvvəlcədən mən çox böyük bir memarlıq, çox böyük bir sənət əsəri eləyəcəyəm. Dünyanın ən yaxşı rəngkarlıq işini qoyacağım, nə bilim. İş başlanılır, ondan qat-qat illər sonra başa düşülürək. Onu deyən adam deməli o xaltura ilə məşğuldur, bir dəfə onu eləyib. Biz isə bütün binalarımız fərqlidir. Utanmadan yanında dayandığımız və bunu mən etmişəm deyə biləcəyimiz layihələrimiz var.
Nərman mənim çox unikal bir yerdə dayanmışıq. Sovet memarlıq tərzinin yaratdığı bir böyük parkdır və bu parkın ətrafındakı hər binanın özünün tarixçəsi var. Yəni bizim üzbəüz baxdığımız Elmlər Akademiyasının binasıdır və onunla da üzbəüz çox maraqlı növbəti bir konstruksiyadır. Bu konstruksiyayla əvvəldən üzləşəndə deyirdim ki, çox təkrarsız bir konstruksiyadır. Dediyiniz kimi modernizm cəryanının əsasında yaradılmış bir memarlıq abidəsidir. Çox kiçik, çox qısa olaraq bunun haqqında bir məlumat verməyinizi istəyirəm. Unikallığı nədir, təkrarsızlığı nədir? Yandığımız bu bağ, bu sahə maraqlı bir yerdir Bakı üçün. Önündə durduğumuz bina ustahamızın, bütün memarların ustadı Mikayıl Hüseynovun layihəsidir, Elmlər Akademiyasının binasıdır. Yanında gördüyümüz binalar da bizim ünlü memarlarımızın vaxtı ilə Sovet dönəmində adlı sanlı memarlarımızın işləri. İmkan oldu, imkan verildi. Bir neçə memar binanın yerinə layihə elədi və bizim layihə daha qənaətbəxş sayıldı və biz bir binanın üzərində işləməyə başladıq. İndiyə qədər biz bir çox binanın müəllifi olmuşuq və amma həyatımın ən çətin binalarından biri idi. Çünki çoxlu burada yeniliklər bu binada öz yerini şüşələndirilməsindən, kompozisiya həllindən, konstruktiv həllində burada Azərbaycanda çoxlu biz yeniliklər eləmək istəmişik, amma deyəsən də alınmış. Yəni, Nərman abi, siz dediniz bir neçə dənə çox elementlər var ki, ilk dəfə olaraq Şərqdə, yaxın Şərqdə, ilk dəfə olaraq bu binada istifadə olunur. O elementlərin bəzilərini istəyərdim ki, tamaşaçılarımız bilsin. Fasadın şüşələndirmə həlli demək olar ki, hətta Avropada belə ilkinlərdən biridir. Yəni, əlbəttə çox çətin idi, qabağımızda çox məsuliyyətli iş dururdu. Öndə belə bir iş yox idi və bu ilkdir. Ona görə də əlbəttə belə şeyləri eləməyə riskdir, riski həll eləyə bilmiş. Siz düşünürsünüz ki, bu an, məsələn, Abşeron iqlimi, bizim adətən çox öyrəşdiyimiz materiallar, çox həddən artıq istifadə materiallar artıq dəyişməlidir, yəni ki, buna yanaşmadır. Bilirsiniz, belə bir mənalı şəkildə deyil də, əlbəttə ki, o da istifadə olunmalıdır, əlbəttə ki, və o Abşeron memarlığına xas material işlənə-işlənə yeni materiallardan da bugünkü dünyada yeni kəşf olunan texnologiyalardan istifadə olunmalı. Bundan başqa biz burada dövlət binası olmağına baxmayaraq, məsələn, 5-ci mərtəbədə ərazidən nə qədər ərazi almışıqsa o boyda da bağ eləyirik. Sadə insanlar da girir, çıxıb daxili dövlət binasının içərisinə girir. O bağda orada bir kafe eləmiş, orada dincələ bilərlər. İctimaiyyətə açıq. Bəli, açıq olacaq inşallah. Belə bir fikrimiz var. Bəli. İctimaiyyətə açıqdır və hansısa yəqin zonalar var ki, orada istənilən insan. Orada bir kafeylər falan olacaq. Haradasan bəs falan yerdə oturmuşuq, sən də gələ bilərsən. Yəni 10 il bundan qabaq. Əgər fəlsəfi baxımdan qala tipli olan dövlət obyektləri, şükürlər olsun ki, bu günləri imkan verilib ki, artıq xalqa, cəmaata, sadə insana açıq olsun. Yəni, istənilən insan gəlib orada çayını, kofesini içə bilər, musiqiyə hətta belə qulaq asa bilər. Memarlıq həm də yaxınlaşdırır, memarlıq həm dəyişir, yaxşı mənalı. Modernist memarlıq bu, həm də əlbəttə ki, demokratik adımlardan gəlir. İnşallah 4-5 aydan sonra bunu tam o bağla, planla, fasadını tam qarılmış elementlə görəcəksiniz. Mənə elə gəlir Bakının çox önəmli və maraqlı bir memarlıq abidələrindən olacaq. Yəqin bilirsiniz, o tarix göstərir. O məşhur tarixçəni bilirsiniz ki, Eyfel yaradılanda ilk dəfə bütün Parislilər ayağa qalxmışdı ki, bu Parisin, paytaxtın görünüşünü körlüyor bunu. Amma indi bir üstündən neçə əsr keçmiş, bir əsr keçmiş artıq bu bir simvola çevrilir. Və ümid edirəm ki, sizin bina da elə olacaq. Mənə çox önəmli bir moment də maraqlıdır, bir moment sizdən soruşmaq istəyərdim. Bu binanın inşa olunmasında, memarlığın inşa olunmasında, yaradılmasında yerli mütəxəssislərin iştirak payı nə qədərdir? Ümumiyyətlə, indi o biri binalarımıza da baxsınız, bizim bu bəlkə də ən böyük fəxarət yerimizdir ki, binada memarından, konstruktorundan, başqa layihəçilərindən ki, hər bir binada belə bir çətin bir binada 100-dən çox mühəndis vardır və bütün mühəndis heyəti Azərbaycanlıdır. Və inşaatın da bütün inşaat aparan
bütün mühendis heyeti, usta heyeti, fəhlə heyeti, hamısı yerli insanlardır, azərbaycanlılardır. Və hər dəfə təşk bu binadır. Biz sübut edirik ki, Azərbaycan inşaat industriyası vardır və bizdə heç də, biz xaricdə də bilirsiniz, binalar eləmişik. Bəlli negativləri çıxmaq şərti ilə bizim imkanımız var ki, normal səviyyəli bina eləyib ortaya qoyaq. Adətən çox böyük bir dəb olan ekoloji dost, eco-friendly deyilən konstruksiyalar olmalıdır və sizdə də bu elementlər sərləməsə var. Çünki bu metal, beton konstruksiyalar təbiəti sıxışdırmamalıdır, təbiətlə bir ahəkdə olmalıdırlar. Siz onu həll etmişsiniz sərləməsiniz. Əgər diqqətlə fikir verirsiniz, bina mavi rəngdədir. Demək olar ki, heç bir kompozisiya baxımından bu meydanı sıxmır. Binanın getdikcə azalmağı və şüşələrin buluda, günəşə baxımı imkan verir ki, həmin o mavi rəngi alsın. Çox 23 min kvadratlıq bina, böyük bir ərazini tutan bina çox incə bir görünür. Heç bir, əgər bu daha ağır materiallarla, filanlarla işləsəydi, bir mənalı şəkildə burada ağır bir elementə çevriləcək. Bundan başqa, ya dediyim kimi, nə qədər biz ərazidən torpaq sahəsi götürmüşüksə, onu o bağda, o 5-ci mərtəbədə Bakı əhalisinə ərazi olaraq qaytarırıq. Başdan əvvəl bağın asma bağı olacaq. Bağ, bəli, 5-ci mərtəbə ağaclar, filanlar, bağın içində böyük ağaclarımız olacaq. Əlbəttə ki, ağaclar seçildiyi zaman onlar da küləyə qarşı, yağışa qarşı, yəni hər biri ayrı-ayrı seçilib. Və işıqlandırmadan asılı olaraq da yəqin fərqli görünəcək, hə? Bəli, əlbəttə bunun bilirsiniz, bu bəlli saatlardan sonra bunun bu binanın həm də özəlliyi ondan ibarət. Demək olar ki, bunun interyeri də artıq baş fasad kimi ortaya çıxacaqdır. Yəni bu axşamlar bunun interyeri çox böyük önəm kəşf eləyəcək. Bura elə bil belə bir bu meydanda bir yeni bir çılçıraq asılacaqdır. İnşallah ona gedirik. Nərman müəllim, stadionlar xüsusi bir memarlıq hadisəsi deyə bilərik. Çox fəzahəlli, sonra konstruksiyası çox qəribə olur, müxtəlif olur. Belə bir dünyada diqqətinizi çəkən stadionlar vardır, hansılardır? İstənilən, əgər götürsüz Kolizeydən tutmuş bu günə qədər, stadionların memarı vardır, mühəndisi vardır. Futbol, obri, idman növləri komersiyaya yaxınlaşdığından və böyük, belə deyilər, maddiyyat mənbəyi olandan sonra, bu 80-ci illərdən sonra dünya çaplı memarları da bu stadion tikintilərinin inşaatına, layihələndirilməyinə cəlb elədilər. Bu həm komersiya özü bir şeydir, həm də ki, şəhərin stadion, istənilən stadion, istənilən şəhərin önəmli yerlərindən biridir. Məsələn, son zamanlar bizdən böyük memarlıq aləmdən böyük mükafatı, Nobel mükafatı qədər bir böyük bir mükafatdır. Bu Pritzker. Mükafatıdır, bəli. Pritzker bir ödülüdür, bəli. Bu ödül cəmi ildə o bəlkə milyonlarla memar vardır. Bir memara deyilir. Məsələn, son 15 ildə 3 Pritzker mükafatlı memar önəmli stadionların müəllifləridir. Məsələn, bunların biri Münxində olan Allianz Arenidir, o müəllifdir. Gerçek Tanirov'dur, yani iki Pritzker mükafatlı memardır. Çok önemli, yeni materiallarla işlenmiş, farklı bir tərzdə olunmuş, elbette fasaddan söhbət gedir, bir memarlıq abidəsidir. İkincisi isə Londondakı stadionun rekonstruksiyası dünya çaplı, belki dünyanın ilk onurunda olan Sir Norman Foster'a verildi, onun rekonstruksiyası əsasında. Sadece rekonstruksiyasına göre aldı mükafatı? O mükafat ümumi memarlığa verilir ama o mükafat sahibi de, yani dünyanın ümumiyyətlə fikrimcə top olduğunda olan memardır, o elədir. Üçüncü isə məsələn Demora deyilən bir Portugaliyalı memar var, o da Pritzker mükafatçısıdır, həm o da stadion elədir. Artıq bu stadionlar həm funksional bir düzgünlük daşıyırsa, həm də estetik artıq bir elementlər daşıyır, bəli. Fərqlilik daşıyır. Bəlli qədər mürəkkəb qurğudur. Onların, insanların girməyi, çıxmağı, daha tez çıxmağı bu çox önəm kəsb eləyir. Baxım, günəş, oyun zamanı, bu iqlimin
nəzərə alınması çox müfəssəl şəkildə həll olunmalıdır. Futbolu sevirsiniz? Mən futbolu sevirəm. Aha. Uşaq vaxtında oynayardıq, gedərdik. Amma mən çox belə incə və arıq bir sıski uşaq idi. Üç dəfə qolumu sındırandan sonra da oyla, düz üç dəfə mən qolumu sındırmışam futbolda. Futbol oynayarkən? Futbol oynayarkən, bəli. Çünki hər yay beş dəfə gipslə gələrdi və başa düşdüm ki, boyum mənim üçün deyil. Demək siz o əfsanəvi həyat futbolu məktəbini keçmişsiniz? Yox, həyat sonra futbola gedərdim. Travmadan sonra başa düşdüm ki, futbol bəlli deyil, çünki çox ağır oyundur. Sonra mən badmintonla başladım məşğul olmağa. Mənə də çox qəribə gəldi. Bax, məsələn, sizin dövrünüzdə daha çox komanda oyunlarından çox, nə bilim, tenis də populyar idi, şahmat, dama. Niyə məhz badminton? Uşaqlar gedirdilər. Aha. Mən də belə bir böyük fiziki, necə deyim, belə bir imkanlarım yox idi, daha başqa şeyə gedirdim. Öyrə də daha travması az olan, amma belə də bir oyun zamanı badmintonda profesional idmançı 18 kilometrə qədər qaçır bu idman növündə, əgər baxsız diqqətlə. Görəcəksiniz ki, bu çox can sağlığı, bəli, tələb eləyən bir oyundur. Hazırlıq tələb eləyir. Mən də məşğul oldum. 7 il məşğul olmuşsunuz? 7 ilə yaxın, 6,5 il məşğul olduq. Sonra orada da bəlli qədər Azərbaycan çempionatında da, planda da çıxış eləmişəm. Amma belə bir nailiyyətim oldu sözü düzü. Və mən başa düşürdüm ki, böyük idman mənim deyil. O insanın elə şeyləri başa düşəndə. Amma yenə də bu günə qədər oynayanda əlbəttə ki, çox illik məşğul olmaq özünü göstərir. Amma siz oturaq işləyir, Nərman mənim. Oturaq işləyir, amma oturaq işə görə siz çox fitsiz. Mən nəyəsə məşğul olursunuz əlbəttə. Bərdən məşğul olurum. Üzürəm. Bəlli qədər imkan daxilindir. Və gənclər, memar olası gənclər, bundan sonra perspektivə baxan gənclər idmanla necə məşğul olmalıdır? Ümumiyyətlə, bunların həyatının bir hissəsi olmalıdır ya epizodik məşğul olmalıdır? Ümumiyyətlə, bütün Azərbaycan gəncləri mümkün qədər idmanla məşğul olmalıdır. Çünki bəlli qədər insanın fiziki görünümü, onun estetikası çox önəmlidir. Yəni, istərdim ki, Azərbaycan gənci, Azərbaycanlılar həm estetik gözəl olsunlar, həm bədən quruluşları gözəl olsun. Bu, gələcəkdə kariyerada da insana kömək edir. Sonra insan bəlli yaşa dolduqdan sonra o gənclikdə elədiyi idman, sonra elədiyi idman kömək olur ki, xəstəlikdən uzaq olur. Bax, belə yaşı gəlmiş ki, artıq görürəm, məsələn, bizim yaşımızda birinin dizində problemlər vardı, oynağında problemlər vardı, belində problemlər vardı. Amma, məsələn, siz bunu inkişaf eləmiş Avropa ölkəsində demək olar ki, heç bir, məsələn, mən memarlarla oturdum, heç birində görmərsiniz, çünki idmanları yerindədir. Amma özünə bir kapital doluşuqda, bir mənalı şəkildə. Yəqin ki, özünə və çox qısa müddətli, uzun müddətli bir kapital doluşuq. Bir mənalı şəkildə. Çünki sən gələcəyini təmin edirsən. Bir mənalı, həm gələcəyim, həm can sağlığı olaraq, həm estetik olaraq. Hətta biznesində yəqin ki. Hər bir şeyə də indi. Bu çox önəmlidir, çox önəmlidir. Nərman müəllim, çox sağ olun. Ümid eləyirəm ki, Azərbaycanda çoxlu-çoxlu bu qədər gözəl konstruksiyalarınız, binalarınız olacaq. Ümid eləyirəm ki, sizin binalar hamısı kataloqlara düşəcək, onlar dərsliklərdə keçəcəklər. Minnətdaram, sağ olun. Mən də uğurlar diləyirəm sizə, sizin kampaniyaya. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.